Salam əziz və dəyərli müəllimlər. Sizi kanalımızda xoş gördük. Bu gün sizinlə taksonomiya ilə bağlı ən özəl və incə məqamlara toxunmaq fikrindeyim və bu cür videolarımızın əgər ardıcıl olmasını istəyirsinizsə, kanalımıza abunə olub, şərh yazmağı, bizə dəstək olmağı unutmayın. Öncdən təşəkkür edirəm. İndi isə keçək suallarımıza. Öyrəndiklərindən istifadə edərək esse yaz. Bu taksonomiyanın hansı mərhələsinə müvafiqdir? Burda bizim açar sözümüz var, əlbəttə ki, öyrəndiklərindən istifadə edərək. Deməli uşaq artıq hər hansısa bir məlumatı öyrənib. Əgər bu öyrəndiyindən istifadə edərək nəsə edirsə, məsələn, esse yazırsa, əlbəttə ki, bu tətbiq mərhələsi olacaq. Çünki artıq öyrənib, indi öyrəndiyini tətbiq etməlidir. Artıq bu mərhələdədir. Öyrəndiklərini əməldə göstərməlidir. Və ümumiyyətlə bu istifadə etmək sözü yadınızda saxlayın ki, 99% hallarda tətbiq etmək mərhələsində işlənir. Sonra ikinci, öz təkliflərini essədə yaz. Yəni müəllim uşağa bir essə tapşırır, deyir ki, get bu essədə hər hansısa bir məsələ ilə bağlı, ola bilər hamsa bir problemlə bağlı öz təkliflərini yaz öz təklifini yaz. Yəni başqasının onun bunun yox ha. Ordan burdan götürdüyün fikirləri yox ha. Öz təklifini yaz. Məsələn deyək ki, ə, havanın çiklənməsi ilə bağlı və biz bunun qarşısını necə ala bilərik mövzusu ətrafında bir esse vermişəm. Uşağa deyirəm ki, gəl öz təklifini yaz. Uşaq gedib fikirləşəcək. Görəsən mən burada hansı təklifi irəli sürə bilərəm? Bu havanın çiklənməsinin qarşısını biz necə ala bilərik? Uşaq başlayır esse yazmağa və orada öz təkliflərini verir. Bu artıq yaratmaq mərhələsinə uyğun gəlir. Taksonomiyanın yaratmaq mərhələsidir. Çünki yeni bir şey, yeni bir fikir, yeni bir ideya, yeni bir məhsul ortaya qoyulur. Fikri versəz bayaq sadəcə öyrəndiyini tətbiq edirdi. Orda yeni bir məsələ yoxdur ki, o yaratmaq mərhələsində olsun. Amma öz təkliflərini essedə yazdırırsa, burada artıq yeni bir beyin görürük biz, yeni bir düşüncə görürük. Ona görə bu taksonomiyanın yaratmaq mərhələsidir. Dəmiri isti-isti döyərlər. Atalar sözünə müvafiq olaraq esse yaz. Aha, artıq bizə bir atalar sözü verilib. Dəmiri isti-isti döyərlər və deyir ki, buna aid bir esse yaz. Uşaq baxır birinci bu atalar sözünə. Dəmiri isti-isti döyərlər. Düşünür, görəsən bu nə deməkdir? Başlayır ona birinci anlamağa. Dəmiri isti-isti döyərlər. Hə, yəqin budur, budur, budur. Dəmiri isti-isti döyərlər. Başlayır bunun haqqında düşünməyə. Fikirləşir və buna aid bir esse yazır və orada sırf bir məsələ ilə bağlı öz münasibətini ortaya qoyur. Mən düşünürəm ki, məsələn, dəmir isti-isti döyərlər atlar sözünün mənası budur ki, hər işi vaxtında icra etmək lazımdır. Bu uşağın özünün münasibətidir. Başqa bir uşaq başqa şey yazacaq. Deyəcək ki, ümumiyyətlə bəlkə də diqqət qayıdıb deyə bilər ki, dəmir isti-isti döyərlər atlar sözünə mən ümumiyyətlə razı deyiləm. Düzdürmü? Yəni burada artıq özündən nəsə yaratmır. Artıq məsələ ortadadır. Dəmir isti-isti iş döyüblər. Məsələmiz var, mövzumuz var. Özündən uşaq gedib nəsə yeni bir şey yaratmayacaq ki, bu yaratmaq mərhələsi olsun. İndi uşaqdan, şagirddən tələb olunur ki, sən sadəcə bu məsələyə münasibətini bildir. Və bu münasibətini də əsədə bizə göstər. Ə, və burada uşaq təbii ki, əsaslandırılmış fikirlər irəli sürməlidir. Yəni boş-boş fikirlər yazmaq da düzgün deyil. Əgər uşaq deyirsə ki, məsəl üçün, mən bu fikirlə razıyam, çünki orada məntiqli fikirlə əsaslandırmalıdır. Mən bu fikirlə razı deyiləm, bu düzgün deyil. Çünki mütləq fikirlərin əsaslandırılmalıdır. Biz sizəyə bənzəyir, bu bir növ debata da oxşuyur. Müəllimə məsələni ortaya qoyur. Və uşaqlara təqdirir ki, bu məsələ ilə bağlı öz münasibətini göstərən bir esse yazsın. Hərəkət edir öz şəxsi fikirlərini, subyektiv düşüncələrini əsaslandırılmış bir şəkildə yazır. Artıq bu onu göstərir ki, bunu yazan uşaq dəyərləndirmək mərhələsindədir. Sonra keçək 4. Ən zaqları vəciblik sırası ilə düz. Ümumiyyətlə biz kitabda Time kitabından söhbət gedir. Bu kitabda görmüşük ki, sıralamağı bəzən faktoloji biliklərə <coughs> aid edilirlər. Amma bu vacibliy sırası ilə düz deyirsə, baxın orada açar sözü var. Vacibliy sırası ilə düz. Bu artıq faktoloji biliklə bağlı olub, yəni xatırlamaq mərhələsinə aid olmayacaq. Bu faktoloji bilik filan deyil və yaxud da xatırlamaq mərhələsinə də aid deyil. Vacibliy sırası ilə düz deyirsə, əgər mütləq biz orada nəyə fikir verməliyik? Dəyərləndirmək mərhələsidir bu. Nə fikir verməliyik? Ona fikir verməliyik ki, sizə 5 dənə mən məsələn ərzaq göstərirəm. Deyək ki, biri süd olsun, biri banan olsun, biri alma olsun, biri də hər hansısa bir burger olsun, deyək ki. Deyirəm ki, bu 5 dənə məhsulu Va, dibli sırası ilə düz. Yəni hərə şəxsi fikrini deyəcək. Deyəcək ki, yo mənim üçün birinci süd daha önəmlidir, ikinci alma, üçüncü banan, nə bilim, dördüncü burger. Burgeri götürüb ən axırıya qoydu, deyir ki, yo bu sağlamlıqlı bir qida deyil, mən bunu o qədər də xoşlamıram, deyək ki. Amma başqa biri deyəcək ki, yo ən birinci burger olacaq, sonra banan, sonra alma, sonra süd. Yəni mənimçə bunların əhəmiyyəti bu səviyyədədir. Mənimçə bu qədər əhəmiyyətlidir. Və yaxud da Ə, tutalım ki birinə ola bilər sual verə bilərik ki pul yoxsa xoşbəxt ailə həyatı bu da bir sualdır bu deyirəm ki vacibliy sırası ilə düz kimisi birinci pul deyər kimisi birinci ailə düzdürmü burada əsas məsələ nədir insanın özünün bu məsələyə aid olan münasibəti mövqeyi vacibliyini göstərir B yenə də deyirəm birincisi birə başqa şeyi qoyacaq ikinci sıraya başqa bir şeyi qoyacaq burada artıq sərf insana subyektiv şəxsi düşüncələri ön plana çıxır. Ona görə dəyərləndirmək mərhələsi idi. Ona görə yoxsa burada vacibliy söz olmasa idi, heç dəyərləndirmək mərhələsi olmazdı. Yəni hər sıra, sırası ilə düz, sırala görəndə onu gedib məsələn xatırlamaq mərhələsi götürməyin Və mən bir şeydə toxunmaq istəyirəm. Mən bilirəm ki, bu bir çoxlar tərəfindən hətta səhv izah edilir, ə, amma ki testlərdə necə götürürlər? Bunu da qızıl qayda kimi kənara yazın. Əgər hər hansısa bir hadisələri fərqi yoxdur. Fərqi yoxdur. Nə olursa olsun, sizə tələb olunursa ki, bir şeyi sırayalə düz, o faktoloji bilik olmayacaq. Bəli, dərinə gedəndə, dərindən düşünəndə O, əslində faktoloji bilikdir amma bizə əsas məsələ bu dəqiqə qəbul imtahanında yüksək bal toplamaqdır. Elədir yoxsa elə deyil? Bilirəm orada deyirsiniz ki, elədir. Və qəbul imtahanında ümiyyətlə ardıcıllıqla nə isə düzməyi, baxın yenə deyirəm, fərqi yoxdur söhbət nədən gedir. Nə isə ardıcıllıqla düzmək prosedural biliklə əlaqəlidir, faktoloji biliklə əlaqəli deyil. Bu belə. Sonra keçdik. Ədalət mövzusunda hekayə yaz Bir mövzu qoyuram ortaya. Ədalət, mərhəmət, paxıllıq, kin mövzuların sayı hesabı yoxdur, düzdürmü? Deyirəm ki, bu mövzuda hekayə yaz. Bunu da bir qızıl qayda kimi bir kənara qeyd edin. İstəyirəm mövzunun adını verim. İstəyirəm mövzunun adını verməyim. Ümiyyətlə Hekayə yazmaq, mətn qurmaq hər bir zaman yaratmaq mərhələsinə müvafiq gəlir. Hər zaman, yəni burada sizin e, oturub burada nə isə çox düşünməyinizə ümiyyətlə gərək yoxdur. Bu hər zaman dediyim kimi yaratmaq mərhələsidir, çünki uşaq burada artıq e, özünün fikirlərini ortaya qoyacaq, özü öz düşüncəsindən istifadə edib nəsə yazacaq. Sonra xəritədə Madagaskar adasını göstər. Bu xəritədə göstərməklə bağlı yenə mən bir məsələyə toxunmaq istəyirəm. Əgər deyirsə ki, konkret bir ərazini göstər xəritədə. Məsələn Azərbaycanı, məsələn deyək ki, Rusiyanı və s. Bu xatırlamaq mərhələsidir. Konkret bir yerin sizdən tələb olunur ki, o yeri göstərəsiz. Bəs əgər desə ki, Xəritədə işğal olunmuş əraziləri göstər. Bu nə olacaq? Bu artıq tətbiq etməyin mərhələsidir. Çünki uşaq burada artıq gərək öyrəndiklərindən istifadə eləyəcək və nə qədər ki işğal olunmuş ərazilər yoxdur. Məsələn, indi məsəl üçün deyirəm işğal olunmuş ərazilər. Yəni burada artıq tətbiqdən istifadə edəcək. Çünki bu əzbərciliyə əsaslanmır, hafizəyə əsaslanmır. Uşaq öyrəndiklərindən istifadə edərək gəlib onu löyfədə, daha doğrusu üzə istirəm xəritədə göstərəcək. Payız fəsli haqqında şəklinə baxıb danış. Bəs bu taksonomiyanın hansı mərhələsi olacaq? Bu isə anlamaq mərhələsinə uyğun gələcək. Çünki uşaq şəklinə baxır, o şəkildə gördüklərini dərk edir, anlayır ki, onun haqqında danışmağa başlayır. Bugünkü videomuz burada sona çatır, lakin siz əgər bizə dəstək olmağa davam edərsəniz, bizim kanalımıza abunə olarsınız, şərh yazarsınız, like etsəsiz, bu cür videolarımızın ardı davamlı olacaq imtahana qədər. Hər birinizə uğurlar arzulayıram.